Həyat gözəldir. Onu maraqlı edən insanlardır. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Servikal kanal çatmamazlıqları olur. Bir də dönə-dönə düşüklərlə təkrarlanan hamiləliklər olur. O servikal kanal çatmamazlığı nəzarətdə olmalıdır. Ultrasəs mütləqdir, hormonal mütləqdir, boru yoxlanılmalıdır. Yəni faktor çoxdur. Tamamilə doğrudur və çox maraqlıdır ki, Müsarə xanım əliboş da gəlməyib proqramımıza, dəyərli izləyicilərimiz. Biz aksiyanı sizə təklif eləyəcək. Deməli, aksiya nədən ibarət olacaq? Konsultasiya bunun içərisində uşağın yaxmağının müayinəsi, kolonoskopiya, ultrasəs müayinəsi. Bütün bunlar əvvəl 135 AZN təşkil edirdisə, indi isə 50 AZN-ə qədər endirimi var. Buna görə də çox təşəkkür edirəm. Kolonoskopiya deyil, xanımların çox düşündürən kolposkopiya. Kolposkopiya nədir? Uşaqlıq boynunun müayinəsidir. Yəni, orada qeyd olunubdur. Biz bunu yeni il aksiyası, bizim sağ olsunlar, müdiriyyətimiz təşkil edibdir yeni il aksiyası ki, xanımlar üçün hədiyə olsun. Bir də görsən, tək bir müayinə, haradasa 50-60 manat təşkil etdiyi kolposkopiya özü biraz bahalı müayinə. İki fərqli müayinələrdir. Bəli, müayinələrdir. Ona görə belə bir aksiya təşkil olundu ki, bütün xanımlarımız buna dəyərləndirsin. Neçə gün davam olunacaq bu aksiya? Bu ilin, yəni dekabrın sonuna qədər davam edəcək. Dəli xanımlar, tez-tez bunu səsləndirəcəm ki, hər kəs yararlana bilsin. Artıq bax, bütün bu sadaladığım müayinə üsulları 135 deyil, cəmi 50 AZN-ə qədər endirimi var. Odur ki, buyurub yararlana bilərsiniz. Biz bugün sonsuzluqdan danışırıq. Və eyni zamanda immunoloji faktorlar da burada çox böyük bir öz işini göstərir. Sonsuzluğun immunoloji formasıdır, immunoloji faktorudur. Gəlin, öncə açıqlayıq, immunoloji sonsuzluq nədir? Yəni, dediyim kimi, boru sonsuzluğu var, uşaqlıq faktorları var ki, uşaqlığın xəstəlikləri, orada yumurtalıq yoxdur və yaxud uşaqlıq yoxdur, anomaliyalarından söhbət gedir və yaxud da şişləri var, uşaqlıq boynu polipləri var, hiperplaziyası var. Amma bu isə ayrılıqda özü immunoloji sonsuzluqdur. İmmunoloji sonsuzluq deyərkən, qadının immun sisteminin öz yumurta hüceyrələrinə və kişi sperman hüceyrələrinə qarşı ifraz etdiyi selikdir ki, bu həmin mühitdə həmin immunitet ona qarşı antidisim, antitellər ifraz edir. Bu antitellər uşaqlıq boyuna düşən sperman hüceyrələrinin uşaqlığa daxil olmasını məhv edir və bununla da sonsuzluq yaranır. Yəni, amma biz bunun hansı yolundan aşkarlayırıq? Əlaqədən 2 saat sonra mütləq klinikaya yaxınlaşmalıdır. Bizim klinikalarımızda bu həyata keçirilir. Deməli, yaxınlaşır 2 saat müddətində biz mühitdən yaxma götürürük. Elə Şvarski postkaital sindrom deyilir. Və yaxud da qadının qanını antispermanları yoxlamaq üçün, antitel hüceyrələri yoxlamaq üçün qanla götürülür. Yəni, bu bir neçə metod forması ilə yoxlamaq mümkün olur. Əgər doğrudan da antitellər antitela varsa burada, mütləqdir ki, bu xanım 2 ay pəhriz, yəni əlaqə pəhrizi saxlanılır, bunların əlaqəsi dayandırılır və mühit tam malicə olunur, ondan sonra təzədən yoxlanılır. Əgər antitela davam edərsə, yenə də antisperman hüceyrələr olarsa, artıq burada biz keçirik başqa malicə metodlarına, yəni təbii yolla deyil, süni yoluna və yaxud da ki, ekstrakarpalar və yaxud da isminasiya metodu ilə bu hamiləliyi həyata bərpa etmək, yəni hamiləlik olması, yəni sonsuzluğu aradan götürək. Yəni, immunoloji faktor bugün ən vacib, ən qlobal faktorlardan birisidir. Deyərdim ki, bir neçə xəstələr var ki, elə bu axırıncı aylar içərisində bir neçə xəstə şəxsən mənim özümə müraciət edib ki, hansı ki, immunoloji faktorla bağlı, sonsuzluqla bağlı. Yəni, çox qlobal, gündəmdə olan problemlərdəndir. İsminasiya nədir? Çox gözəl sualdır. İsminasiya, məhz bax, bu immunoloji sonsuzluqdan danışarkən artıq xanımda
bu problem həll olunmursa, bizim təbii yolla, biz necə deyəli, müalicə tədbirlərimiz tətbiq etdikdə, həyata mümkün olmursa burada əldə etmək nəticələr, biz artıq inseminasiya və yaxud ekstra korporal mayalanmadan istifadə edirik. Ekstra korporal mayalanma hər saniyə getmək düzgün deyil. Əgər burada uşaqlıq varsa, yumurtalıq dediyim kimi varsa, folikul yetişir, partlayırsa və yaxud da ki, yetərincə əks tərəfdə kişidə sperman hüceyrələr varsa, niyə də ki, sadə inseminasiyadan istifadə etməyək? İnseminasiya kişidən götürülən material, sperman hüceyrələr uşaqlığa yer edilir. Qadın uşaqlığına aşılama kimi edilir? Bəli, el arasında ona aşılama deyilir, amma bu inseminasiyadır. İnseminasiyanı həyata keçirmək üçün onun özünün xüsusi mərhələləri vardır. Belə ki, bu mərhələlər yəni, etap-etap həyata keçirilməlidir. Çiklin ikinci, üçüncü gündən başlayaraq biz xəstəmizə hazırlayırıq. Yəni, ikinci, üçüncü günü bir ultrasəs müayinəsi, 10-cu gün və ya 8-9-cu, 10-cu gündən bir, yəni folikul yetişdirib və ovulyasiya uğrana qədər bir ovulyasiyadan bir gün öncə inseminasiyanı həyata keçirir, bir də ovulyasiyadan bir gün sonra. Bildiyimiz kimi yumurta hüceyrə onların gözləmə müddəti vardır ki, nə qədər, neçə saat, 48 saat biri, 72 saat biri gözləyir ki, yəni o müddət ərzində əgər mayalanma baş verə bilərsə, hər bir şey bir başqa problem yoxdursa, mayalanma baş verir və implantasiya uşaqlığın divarına implantasiya olunur. Döl yumurtası uşaqlığın divarına implantasiya olunur. Yəni dediyim kimi hər şey qaydasında olarsa, inseminasiya metodu bugün ən aktual, yəni ən gözəl müalicə metodlarından birisidir ki, həyata keçirtməyə. Və onun da bizim klinikada bir aksiyası var. Mən elə bunu da demək istərdim, bu sizin verilişiniz vasitəsilə. Yəni, haradasa bir dəfə həyata keçirir. Məsələn, ekstrakorporal mayalanmada ödənilən məbləq bir dəfə həyata keçirilir, alınmır. Amma burada məbləq ödənilir. Həmin inseminasiyanı biz həmin məbləğin əsasında 3 ay müddətində həyata keçirəcəyik. Yəni, bu da yeni bir dəfə ödəniş olunur, digər 2 ay, əgər birinci dənəmədə alınmasa, o məbləğin içində ayrı olacaq. Ay, nə gözəl. Mən bir daha o zaman aksiyanın izləyicilərimizin nəzərinizi çatdırım. Bugünkü ümumiyyətlə proqramımızın qonağı Flanens Klinikasının həkim ginekologu Vüsalə Əskərovadır. Dəyərli izləyicilərimiz, biz bugün sonsuzluqdan danışırıq. Hər zaman aktual məsələlərdən biridir. Yeri gəlmişkən, əgər hələ də ailə həkiminiz yoxdursa, tərəddüd içindəsizsə və yaxud da ki, axtarışdadırsa, bugünkü proqramımızdan yararlana bilərsiniz. Və bu arada bu ayın sonuna qədər endirim kampaniyası var. Burada konsultasiya, uşaqlıq yaxmanın müayinəsi, kolposkop və ultrasəs müayinəsinə əvvəl 135 manat verilirdisə, indi cəmi 50 azayın alınacaq. Çox da gözəl bir təşəbbüsdür, buna görə də minnətdaram sizə. Əslində, bilirsiniz necə? Çox yaxın keçmişə biz nəzər salsaq, böyüklərimiz hər zaman söylüyordu ki, bilmirəm indiki gənclərdə nə baş verirsə, amma əvvəlki cütlüklər evləndikdən sonra sanki, belə deyək də, bir müddətdən sonra hər kəs övlada sahib olurdu. Bunun kökündə nə dayanır? Burada qidadır mı? Burada bayaq sadaladığınız faktorlardır mı? Stresdir mi? Cütlüklərin uyğunlaşmamasıdır mı? Bunu təbii ki, deyə bilmərik. Bəlkə də o zaman o qədər informasiya yox idi. Biz bu haqda yetərincə məlumatı bilmirdik. Amma bugün bu problem var. Yeri gəlmişkən, problem varsa onun həlli yolları da var. Bəlkə də əvvəl bu qədər müdaxilələr oluna bilməzdi. Bəlkə də o zaman o qədər insanlar övlad həsrəti ilə yaşayıblar ki, bugün amma artıq o qədər yöntəmlər var, o qədər imkanlar var ki, istər süni mayalama yolu ilə, istər aşılama yolu ilə, istər normal müalicənin nəticəsində bu gözəl pozitiv cavabı aldıqda Allah hər bir kəsə indirim, ailəsindən körpə səsi gəlsin inşallah deyirəm. Və bu məsələdə biz sizə yardımcı olmaq istəyirik. Dəyərli həkimimiz bizimlə bərabərdir. Bugün bizi bilmədiklərimizi məlumatlandırır, onun sayəsində mariflənirik. Yeri gəlmişkən bir sujetimiz olacaq, onu izləyək, daha sonra söhbətimizi davam etdirəcəyik. Sujetdən sonra söhbətimizi davam etdiririk Vüsalə xanımla və
Bir məsələyə də toxunmaq istəyirəm. Klimaks dövrünə çatan xanımlarda. Burada da yenə də fərdi olaraq hər xanımda bir yaş dövründə bol olur. Ola bilərmi daha erken yaşlarda başlasın və bu erken yaşlarda başlayırsa bunun başlıca səbəbi nədir? Bilirsiniz nə klimaks özü ümumiyyətlə xəstəlik deyildir, patologiya deyil. Bu fizioloji haldır. Necə menarxa dövrü qızlarımız yetkin yaşa çatanda menarxa baş verirsə, eləcə də klimaks özü də bir fizioloji haldır. Bu sadəcə irsi ötürülür. Bəli, fizioloji haldır. Yəni müəyyən yaş dövründə orqanizmdə cinsi hormonların, progesteron və estrogen hormonlarının səviyyəsinin aşağı düşməsi ilə əlaqədar baş verən bir yəni təbii bir prosesdir. Amma gəlin görək ki, bu da digər xəstəliklər kimi cavanlaşıbmı? Bu da elə doğrudanmı vaxtında baş verir? Mən deyərdim ki, yox. Əgər 51-55 yaş arasında baş verməlidirsə bu təbii halda klimaks, amma indiki xanımlarımız da artıq 39-40 yaşında başlayır. Amma niyə 39-40 yaşında başlayır? Bu nədən qaynaqlanır? Hardan qaynaqlanır? Necə olur ki, 39 elə durduğu yerdə, məsələn, 39 yaşa kimi gəlibdir, elə burada klimaks başladımı və yaxud da bir il içində bu menopauza baş verdimi? Xeyr, bunu gəl biz kökünə baxsaq, baxıb görəcək ki, 15 yaşından bu xanım elə 30-35 yaşlarına qədər həmişə bu xanımda cikli problemlər olubdu, menstrual cikli problemlər olubdu. Yəni, disfunksiya olubdu. Disfunksiya olubdu, bəli. Disfunksiya olubdu və burada nətər, yəni birində 5 gün gecikmə və yaxud da 7 gün gecikmə bu problem deyil. Ümumiyyətlə, xanımlarımızın nəzərinə çatdırmaq istərdim ki, 21 gündən tez cikli proses baş verərsə, bu qanaxma sayılır. 21 gündən 35 gününə qədər normadır. Artıq 35-i keçərsə, artıq gecikmədir. Aha. 35 günə qədər heç də həyəcanlanmasınlar, narahat olmasınlar ki, niyə gecikmə baş veribdir. Amma 35 yaşdan sonra artıq bu gecikmə sayılacaqdır. Amma bunun özü də klimaks o zaman baş verir ki, burada orqanizmdə estrogenlər, progesteronun səviyyəsi çox güclü sürətdə aşağı düşəcəkdir. Amma ikinci halda hansı klimaks forması var? Məsələn, süni klimaks. Süni klimaks nədir? Xanımlar olur ki, məsələn, hansısa bir yumurtalığın kistası olsun, yumurtalığın şişləri olsun, uşaqlığın xəstəlikləri olsun. Bu zaman kimyəvi şüa terapiyasına məruz qalırlar, radiasiya terapiyasına məruz qalırlar. Bu zaman onlarda süni sürətdə aybaşının kəsilməsi, çiklin kəsilməsi baş verir. Bu zaman artıq süni klimaks əmələ gəlir. Amma bəzən xanımlarımız olur ki, bunların analarında çox erkən klimaks başlamışdır. Bax, bu artıq burada nə olacaqdır? İrsi xarakter yaşayacaq. İrsi xarakterinə bağlı olaraq klimaks əmələ gəlir. Amma əslində normal klimaks haradasa 50-55 yaşlarında 51 yaşından, indi 51 yaşından 60 yaşına qədər, amma əvvəl vaxtlar 55 yaşından sonra biz gözləyirdik. Yəni 55 yaşına qədər biz bu hallara rast gəlirdiksə, bundan həyəcanlanırdıq. Erkən zamanlar bu klimaks dövrü yaşayan qadınlara süni olaraq menstrual siklin yaranmasına necə baxırsınız? Yəni, sırf bir mütəxəssis kimi sizin fikriniz mənim üçün maraqlıdır. Bəli, çox qəşəng sualdır, bəli, dolğun sualdır. Yəni, biz, məsələn, mənim bir xəstəm var, haradasa bir ay bundan öncə mənə müraciət eləmişdi, uşağın 6 yaşı var. Son uşaqdan sonra bu xanım cikli, menstrual cikli dayanıb görmürdü. Aha. Və çox da razılaşmışdı ki, yəni, neynim, doktor həkimə getdim, bir iki dəfə mənə dərman preparatları təyin elədilər, amma... Effektini görmədim. Elədim, çikl oldu, dayandı və yəni çox da, amma biz onun hormonları müayinə elədik və gördük ki, artıq bu klimaksa gedir. Yəni, bunu ötürmək olmaz. 30 yaşındakı bir xanım niyə klimaks yaşamalıdır, niyə klimaks keçirtməlidir ki? Yəni, başqa, yəni klimaksın hansı formaları, necə olur? Mən onlar haqqında indi sizə danışacağım. Məsələn, istilik tutmaları gəlir, əsəb gəlir, gərginlik gəlir. Məsələn, arterial təzyiqin tez-tez qalxması, enməsi, klimaks deyib, biz bununla razılaşa bilmərik. Bunu sadəcə olaraq analıq qabiliyyəti kimi nəzərdə almamalıydı, bəli, bəli, ciddi sağlamlıq problemləri yaranır burada. Məsələn, sümüklərdə osteoporozlar əmələ gəlir. Dediyimiz kimi, normal zülallar qana, karbohidratlar qandan azalır və onunla da sümüklərdə osteoporozlar, sümüklərdə ərimə, sümük əriməsi deyirik. Və görürsünüz ki, bir də görərsiniz ki, 45 yaşından sonra bir çox xanımlarda, məsələn, sınıqlar, çıxıqlar daha tez-tez təsadüf olunur. Doğru. Sadəcə kunada kartof belə soya bilmir. Kötünün səndimi bu dayanır. Bəli, sadəcə kartof belə soya bilmir, evdə tütürləyə bilmir. Yəni, orada osteoporozlar, sümüyün əriməsi deyilən bir anlayış vardır. Bəli, bu xanımlarda, məsələn,
ətraf bəzi yerlərdə tükləmə, cod tüklər, üzdə cod tüklər əmələ gəlir. Səsin timbrində cılızlaşma, zəifləmə olur. Yəni bu kimi hallar, dəridə quruluq olur, saçların tökülməsi olur. Yəni çox bəzi xanımlarımız var ki, 40 yaşdan 50 yaşına qədər ürək problemləri başlayır, sinir mənşəli problemlər başlayır. Yəni bilirsiniz, bir də görsən ki, xanım yaxınlaşıbdı, deyir mənə klimaks diaqnozu qoydular. Qonşu-qonşuyla söhbət edir, mənə klimaks diaqnozu qoydular. Məndə klimaks başlayıbdı, menopauza 1 ildir, deyir, ay məndə də 1 il yarımdır menopauza başlayıb. Sənə nə yazdılar? Başlayır indi ona yazılan preparatları bu xanım qəbul eləməyə. Başa düşməlidir ki, xanımlarımız bunu bilməlidirlər. Burdan elə ona görə xoşum gəlir belə verilişlərdən ki, maarifləndirmə bu verilişlər vasitəsilə daha güclü. Hər orqanizm individual olduğu kimi onların qəbul etdiyi preparatlar da onda individual təsir göstərəcəkdir. Məsələn, biz vitamin və minerallar veririk. Burada B6 kompleksi deyil. Yəni, kənardan insulin və bəlkə bu xanıma insulin veriliksə, digər xanıma insulin verilməyəcəkdir. Və yaxud xolesterini azaldan preparatlar verilib xanıma, o xanıma heç xolesterini azaldan preparatlar təyin olunmayacaqdır. Burada yəqin ki, bunu araşdırmaq lazımdır ki, bu klimaks dövrünə nə üçün qadın erken zamanlarda girib? Bu irsi faktordurmu, yoxsa nəyinsə müqabilində bu kimi problemləri yaşayır? İrsi faktor daha çox dayanır. Cavablandırmanı istərdim ki, ümumiyyətlə, tutaq ki, bir 40 yaşında ki, bir xanım əgər bu problemlə rastlaşırsa, süni şəkildə menstrual siklin yaranmasını çıxartma ehtiyacı var mı, yoxsa yox? 40 yaşı biz artıq uca bilirsiniz, orada bəzi halda, məsələn 30 yaşına xanımlara biz əgər kokla təsir edirsə, kokla yaradırıqsa, bəzi xüsusi qarmanal preparatlar var, artıq amma 40 yaşından sonra yuxarı xanımları burada yoxlanılmalıdır. Nəyə görə? Orada ürək faktorları, sinir faktorları dediyimiz kimi bəzi faktorlar var ki, onlar müayinədən sonra əgər bunlara kok verib bunu yaratmaq mümkündürsə az yaşlılarda, bəzi problemi olan xanımlarda biz bunu verə bilmirik. Burada artıq orqanizmin təbii progesteron, estrogeni olan preparatlarla yanaşırıq. Amma yenə də bəli, menstrual sikli çalışmalıyıq ki, bərpa eləməyə. 40 yaşında bir xanımı razılaşmalı deyilik ki, o menstrual sikli burada dayansın. Mütləq tədbiq eləmək lazım. Müdaxilə olunmalıdır, bəli. Amma yenə dediyim kimi, o xüsusi müayinələrdən, əgər orada damar problemi varsa, ürək problemi varsa, təbii ki, bu xanımlara. Və siz klimaks belə sadə bir mövzu deyil, sadə bir xəstəlik deyil. O qədər böyük bir fəsadları var. Məsələn, sadəcə bütün bizim ən çox urologlara, ginekologlara ən çox təsadüf olunan suallar nədən ibarətdir? CD-yi saxlaya bilməmək bütün xanımlar. CD qaçırma halları. Yəni, bu uşaqlığın ön divarının sallanmasıdır. Mütləq, bu da nədən irəli gəlir? Estrogen hormonu nə qədər orqanizmdə azalır və onunla da bağlı olan orqanizmdə dediyim, sadaladığım faktorlar, dediyim, sadaladığım problemlər orqanizmdə əmələ gəlir. Təşəkkürümü bildirəm açıqlamanıza görə. Dəyərli izləyicilərimiz, bir daha nəzərinizə çatdırım ki, bugünkü proqramımızın qonağı Florence Klinik xəstəxanasının, klinikasının dəyərli həkim ginekoloqu Vüsalə Əskərova bugün bizimlədir və bu ayın sonuna qədər bir aksiya davam olunacaq. Bu aksiyaya nələr aidiyyatı olacaq? Konsultasiya, uşaqlığın yaxmasının müayinəsi, kolposkopiya, ultrasəs müayinəsi və bütün bunlar 135 manat deyil. Bugün cəmi 50 azayana qədər endirimi var. Bu aksiyadan yararlanaq, bu ayın sonuna qədər bu davam olunacaq. Və biz bugün proqramımızın ilk yarım saatında sonsuzluqdan danışırıq. Çox az bir zamanımız qalıb və hiperplaziya haqqına da istərdim ki, biraz bizə məlumat verəsiniz. Hiperplaziya, bəli, çox düzgün vurğuladınız. Bax, hiperplaziya özü də bir sonsuzluq yaradan faktordur. Həm də klimaks keçirən xanımlarda həm sonsuzluq yaradır, həm də klimaks keçirən xanımlarda daha çox təsadüf olunur. Məsələn, hiperplaziya harada əmələ gəlir? Hiperplaziya endometriumun daxili selikli qışasında olur. Endometriumun daxili selikli qışası iki qatdan, həm bazal, həm də funksional qatdan ibarətdir. Bazal qat daimidir, amma funksional qat dəyişdənir ay ərzində. Sikl yetişəndə bazal, funksional qat qopur və sikl baş verir. Amma bu dediyimiz kimi, endometriumun özünün qalınlaşması norma daxilində olmalıdır. 7-8 milli və yaxud da 9. 9-dan az olarsa heç bir hamiləlikdən söhbət gedə bilməz. Çünki deməli mayalanmış döl yumurtası uşaqlığa düşür və uşaqlığın divarına, həmin dediyimiz endometriuma implantasiya olunur. Normal qat qalınlıq olarsa. Əgər o nazik olarsa implantasiya olmur və sonsuzluq baş verir, hamiləlik baş vermir. Bir də var hiperplaziya, yəni endometrium qatın tənzimləyən nədir? İlk 2 həftədə estrogen bunu tənzimləyir və sonuncu 2 həftədə də progesteron o estrogen qalxdıqca endometriyanın qalınlığı qalxır. Progesteron isə onu tormozlayır. Əgər progesteron hormonunda tormozlama prosesi zəif olarsa və yaxud onun iç mexanizmində problem əmələ gələrsə, tormozlaya bilmir, uca hiper, yəni qalınlaşma çoxalır və qalınlaşanda da nə edir? Məsələn, bir də görürsünüz ki, menopauzadır. İllərlə, 7-8 ildir bu xanımda 55 yaşı var, 58 yaşı var, 60 yaşı var, birdən
tikli qanaxmalar, nit dayanmış halda başlayır. Bu zaman biz mütləq birinci ilk növbədə etdiyimiz nədir? Ultrasəs müayinəsi. Baxırıq, görürük ki, endometrium hiperplaziyası. Yəni 15-18, hətta 20-20 neçə milliyə də çatmış olur. 2 santimdən artıq da olur, 2 santimə qədər də olur. Biz həmin dəqiqə ona ancaq birinci tədbirimiz nədən ibarət olur? Estroskop vasitəsilə girmək, öyrənmək, divarın qatı götürülür və qistoloji müayinə. Mütləqdir və yaxud da ki, abort yolundan təmizlənir qistoloji. Çünki nəyə görə? Burada hiperplaziya deyib keçmək olmaz. Hiperplaziyanın özündən atipik hüceyrələr doğur ki, bu atipik hüceyrələr də onkoloji xəstəliklərin baş vermə. Onkoloji xəstəliklər mümbit bir şərait yaradır sanki. Mümbit şəraitdir. Mütləq hətta biz yaşlı xanımlarımıza hətta təklif edir artıq uşaqlığı götürülməsi də. Yəni, bu davam edə bilməz. Amma cavan xanımlarımızda belə hiperplaziya başlayanda, hansı ki, anı olmayıb, hələ anı olmağa hazırlaşır, bunlara 3-6 ay müddətində kok təyin edirik və o tikli tənzimləyirik. Yəni 3-6 ay müddətində müalicə olması, müalicəyə tabi olması rahatdır, amma yetər ki, düz müalicəni düzgün aparaq. Müsahir xanım, çox təşəkkürümü bildirəm bugün gəldiyiniz üçün. Sayənizdə marifləndik, bilmədiklərimizi də bilmiş olduq. Dəyərli izləyicilərimiz, əgər sizdən narahat edin, hər hansı digər yanaşı bir problemlər varsa, buyurub Florens Klinikaya müraciət edə bilərsiniz və bu aksiyadan da yararlana bilərsiniz. Qısa aramız olacaq, daha sonra bərabərik.